Salam əziz dostlar, hər birinizi salamlayıram. Artıq məqam gəldi, çatdı, danışmaq lazımdır. Çünki danışmasan, deməsən, elə bilirlər ki, hər şey gözəldir, hər şey yüksək səviyyədədir. Özdəki bir söz deyim ki, bu bəzi müğənnilərimiz bu özlərini, necə deyim, bu deyirlər reklam deyil, nə bilim nədir. Ay qardaş, sizə qurban olum, gedib Galinvagenlə, nə bilim, 600 Mercedeslərlə, bahalı-bahalı kreditə götürdüyünüz o maşınlarla produkt bağlayanda bəs bilmirdiniz belə olacaqdır, bəs bilmirdiniz ki, qıraqdan baxan elə bilir ki, musiqiçilər milyonlar qazanır, milyardlar qazanır, bəs bilmirdiniz bunu, bunu niyə reklam edirsiniz? Ay qardaş, sizə qurban olum, əgər belə kömək etmək istəyirsinizsə, gedin sakit köməyinizi edin, necə ki, mən edirəm onu. Kim nə bilir, heç kimin də xəbəri yoxdur, amma mən köməyimi etmişəm. Lazımlı olan insanlara, imkansız insanlara köməkliyimi göstərmişəm. Nəyə lazımdır, gedirsiniz, bunu edirsiniz. İndi oturun, iyun ayı, iyul ayı işsiz. Sentyabr ayı da deməli, məhərəmlik gəlir, məhərəmlik bir də gedir oktyabr ayına. Deməli, Rusiyanın da prezidenti bayaqları efirdə qulaq asıram xəbərlərdə elan etdi ki, sentyabr, oktyabr ayı yeni dalga gözlənir. Yəni, Rusiyada olursa, bu məlum məsələdir ki, Azərbaycanda da olacaqdır. İndi keçdik, əziz dostlar, bu iyun-iyul məsələsinə. Bayaqları televiziyada baxıram, son xəbərlərdə dedilər ki, bəs söhbət ola bilməz ki, 10 nəfər, yəni yığıla bilməyən yerdə, yəni bu məntiqə düz olmaz, məntiqlə düz deyil ki, 100 nəfər, 200 nəfər, 300 nəfər yığışsın, toy eləsin. Əziz qərargah, əziz operativ bizim hörmətli məmurlarımız, sözüm sizədir. Belə qərarlar çıxardanda heç olmasa siz fikirləşirsiniz ki, bəs bu yazıq musiqiçi neynəsin? Mən sizi başa düşürəm. Virusdur, hə, yayılır, neynir? Bəs neynəsin musiqiçilər? Mən xahiş edirəm, mənim sualıma cavab verin. Bu iyun ayı, iyul ayı, yaxşı, 2 ay dözdülər musiqiçilər. İki mən qarşılıqlı, mən də dözdük. 3-cü ay, 4-cü ay, 5-ci, 6-cı. Bu 6 ay, 7 ay musiqiçi işsiz neynəməlidir? Mən xahiş edirəm, mən sualıma cavablandırın. Əgər sualıma cavab verə bilmişsə, onda heç olmasa oturun, fikirləşin. Bu yazıq insanların, bu yazıq musiqiçilərin ailələri var, uşaqları var, anası var, atası var, qardaşı var, bacısı var, xəstəsi var, nə bilim nəyi var. Sizə qurban olun. Heç olmasa, bu boyda hamını fikirləşdiniz, iş yerləri açıldı, karantinlər yumuşaldırdı, hamı çıxdı işinə gücünə, hamı gedir çörək pulunu qazanır. Bəs musiqiçi neynəməlidir? Bunun dövlət işi yoxdur, bunun işi yoxdur, gücü yoxdur. Bu ancaq gəliri cəmadı sevindirib, toyunda iştirak edib, çörək pulunu qazanmaqdır. Bəs bu haqda fikirləşin də, xahiş edirəm sizdən, artıq dərəcədə. Bu boyda olmaz axı, bu boyda sakit dururuq, dururuq, sakit dururuq, sakit dururuq, billənmirik. Siz də elə bu qərarlarınızı çıxardınız. Allah canınıza sağlıq versin, millətimizi qoruyursunuz, başa düşürük. Hər şey əladır, elə də olmalıdır. Amma millətimizi qoruyanda da bu tərəfdən də qorumaq lazımdır ki, müğənnilər, musiqiçilər acından ölməsin heç olmasa. Bəs müğənni, axı, auditoriya yığır, görün nə qədər insan yığır, toplayır bir meydana, bir prezident kampaniyası olanda mı, ya bir dövlət tədbiri olanda, bu məmurların üzünə gəlmirlər bu tamaşaçılar, insanlar, yığılmırlar, bu toplum, müğənnilərin, musiqiçilərin toplumudur. Onların səbəbinə onlar yığılırlar, siz bunu başa düşürsünüz ya yox. Artıq dərəcədə xahiş edirəm, bu məsələyə baxılsın. Bu məsələyə baxılsın ki, musiqiçilər artıq dirəniblər. Başa düşürsünüz, musiqiçilər artıq yoxdur, heç nəyi yoxdur. Nə ilə yaşamalıdır musiqiçi? Bir sual versinlər özlərinə bu qərar çıxardanlar. Çox sağ olun.